Salam əziz dəyərli serial sevər izləyicilər. Bu seriala baxmağımı çox istəmişdiniz. Gecə yatmayıb iki bölümünə baxdım. Yuxu kimi serial. Serial ikinci bölümdə adına uyğun hərəkət edir. Adamı yatsıdırır. Amma mən sizi heç yatmağa qoyaram. Heç vaxt. Başlayaq. Otaqda lampa olmadığından kədərli qız masa arxasında telefonun fleşindən istifadə edir. Belə daha romantikdir. Əziz ata, mən xoşbəxtliyimi 3 yaşımda itirmişəm. Bu səhnədən biz başa düşürük ki, baş qəhrəmanın xətti qəşəngdir. Psixologiyada belə bir şey var. İnsanın xəttinə görə həmin şəxsin insani keyfiyyətlərini, psixoloji vəziyyətini asanlıqla müəyyən etmək olur. Amma bu haqda mən sizə heç nə deyə bilməyəcəm, çünki bu elmi oxumamışam. Bir ömür sevmədiyin adamla gözü yaşlı yaşamaqdan ölüm daha üstündür. Özünü öldürmək əvəzinə qaçmağı seçir. Məntiqlidir. Okey, üzüyü başa düşdüm. Telefonu niyə qoyursunuz? Hansısa telefon dükanına satıb pul edərdiniz de onu. 2 həftə əvvəl. Bu səhnəyə diqqətlə baxın. Xoşbəxt olsun. Başa çıxanlardan olsun. Amin. Amin. Birinci xeyir duanı verirlər. İrəli səhnədə isə mövzuya təzə başlayırlar. Mən səni özüm doğmam, yaxınım bildiyimə görə elə gəldim ki, gəlim görüm nə fikirləşirsən, nə düşünürsən. Rəngiz xala. Bacım. Siz heç gəlmisiniz? Hə, gözəl qızım, eşitmirsən şirin çayın səsini. Bu adi çaydı. Bu isə şirin çaydı. Fərq hiss edirsiniz də? Maşallah, dilli dilavər uşaq. Buyur kişi. Abiləmi, Teymirəmi, sizə özüm kimi ağlı nəvə arzu edirəm. Narsistlik hələ uşaq vaxtlarından özünü bir üzə verir, əziz valideynlər. Qızın üz mimikalarından əslində hər şey bəllidir. Bəy qızı yığır, qız götürmür. Anasını yığır, qız çıxıb gedir. Cövdət istəməklə deyir ki, qız razı deyil, başqasını sevir. Yes, axır ki, qaynananı pis göstərməyən bir serial tapdıq. Bu kadrları görəndə çox kədərləndim. Yaxşı vaxtlar idi, maskasız. Yasəmənin əslində sevgilisi var. Onlar kafedə tanış olublar. Xanım qaqaşı ofisant zənn edib, sifarişi ona verir. Normaldır, çünki məkanda hamı eyni giyinib. Hal-hazırda isə oğlan neçə gündür itib batıb. İtib batıb deyəndə ki, Rusiyadadır. Mesajlarına, zənglərinə də cavab vermir. Ata sən ona verməz axı. Mən sən demişdim, münasibətlərini bu qədər dərinləşdirmə. Ay, sizin münasibətiniz nə yerdədir? 5-10 metr var. Ay, nə 5-10 metr? Ücüz suz atıqır burada, mən nə qarım? Saat 2 keçdi. Oğlumuz hələ gəlib çıxmıyor. Ay, bu subaydı da. İnşallah toy olar, hər şey qaydasına düşər. Sən demə adamı buna görə evləndirmək istəyirlər. Əziz valideynlər, əgər sizin oğlunuzu küçədən yığışdırmaq mümkün deyilsə, bunun tək bir yolu var. Evləndirin. Mən qorxuram bunları evləndirə yaxırı yaxşı qutarmasın. Ailədə bir dənə xala məntiqli danışır. Arada görürsünüz, şəhərin ortasında yiyəsiz bir kamera qoyublar. Bax, onda bilin ki, hansısa seriala düşmə ehtimalınız var. Onu yadından çıxart. Yadından çıxaram. Bəli. Bu belə asandır. Asandısa elə sən özünü yadından çıxart da. Çıxart da yadından. Kişinin hərəkətlərinə fikir verin. Bu nə deyə, mən belə oynamıram. Qızın atasına gələndə isə o hər şeyi bilir. Sadəcə qızını saymır. Mənim fikrimi heç soruşmadım. Sənin cavabın mənə bəlli idi. Niyə? Çünki pərdəni götürmək istəmədim. Ay, mənim pulumu mənə xəbərsin, niyə götürmüsən? Sənin cavabın mənə bəlli idi. Niyə? Çünki pərdəni götürmək istəmədim. Nəysə, nişan toyu oldu. Toydan sonra qayıdırıq keçmişə. Deməli, burdan divar olacaq. Bura qonaq otağıdır. Burdan mətbəxə gedir. Buradakı yataq otağı olacaq. Məlum olur ki, cavan oğlan bu evi əldə etmək üçün gedir Rusiyaya işləməyə. Hələ orada qazandığım pul hardasa bu evdən bərabər olar. Qardaş, nə işdir ki o elə? Mən nə işlə məşğul oluram? Agronom adamam da, istixana qururam. Bu nə qədər vaxt çəkər? Nə bilim, bir ay, ay yarım. Bir ay yarıma bu qədər pul qazana bilirsənsə get də yəni. Düşünmədən get. Mənə də öyrət, mən də gəlim. Hər gün zəng edəcəyik. 100%. Hər gün görəcəm səni. Söz verirəm. Hər gün yanında olacağam. Nəysə, iş işdən keçəndən sonra Akşin vətənə qayıdır. Dayan. Sosial məsafə. Sənə danışsam. Dayan. Dedim axı sosial məsafə. Adamlar gedirlər həmən mənzilə. 10 gün Yasəmən. 10 gün sənlə danışmamışam deyə qisas alırsan məndən. Hə, nə qarım? 10 gündə cavab yazmırsan, mən də evləndim deyə. Cəmi 10 gün telefonu itirmişəm deyə. İndi bir dəqiqə. Bu işdə bir təsliy var. Sən Bakıya qayıdıb telefon alıb yeni nömrədən qızı yığa bilirsən.
Deməli, qızın nömrəsini əzbər bilirsən. Əzbər bilirsənsə, deməli, Rusiyada başqasının nömrəsindən də yıxa bilərdin. Məncə, bu daha çox qızla hər gün görüntülü danışmamaq üçün bir bəhanədir. İndi başa düşürəm də, ətraf Rus qızlarla qaynayır. Də ola bilər də, görmüsən, içində suallar yaranıb. Mən doğrudan o evi almaq istəyirəm. Vapşı Bakıya qayıtmaq istəyirəm. Burada o qədər qəşən qız var. Pul da var. Uşaqlar sağollaşandan sonra oğlan özünü atır. Bax, buna heç ehtiyac yox idi. Özünüzdən Hindistan çıxartmayın, xahiş edirəm. Biz bu effektlərlə onların levelinə çata bilmərik. Belə saat effektləri ilə də özümüzü yormayaq. Yasəmən evə qayıdanda növbəti illərin spoileri onu qarşılayır. Bir də mənlə necə qəsiz kənara addım atasan, ayaqlar vıqıraram sana. Bu səhnəyə qızın atası da şahid olsa belə məsələyə qarışmır. Və axşam qızı ilə söhbət edir. One hour later. İndi siz sual verə bilərsiniz ki, rejissor serialda şamlara niyə bu qədər diqqət ayırıb? Mənim bir neçə dənə versiyam var. Ailədə neçə nəfər var? 3 nəfər. Şam neçə dənədir? 3 dənə. Yəqin ki, bu şamlar ailə üzvlərinin ruh halını göstərir. Ona görə şamlardan biri üzgündür. Oğlan nəhayət ayılandan sonra gənclər qaçmağa qərar verirlər. Və birinci bölümün sonu bir-birini sevən gəncin qaçması ilə bitir. Serialın ikinci bölümü demək olar ki, ancaq uzadılmış mənasız səhnələrdən ibarətdir. Deməli, bizim qəhrəmanlar qaçırlar kəndə. Məlum məsələdir, adamın vəziyyəti ağırdır deyə getməlidir xəstəxanaya. Amma polislər bunları tapmasın deyə müraciət edirlər bu kişiyə. Çünki onun yoldaşının klinikası var. Qeydiyyata salmadan qəbul eləyib müalicələsinlər. Cəmi 3 dənə hadisə baş verir, amma bu hadisələr baş verənə qədər adamın ürəyi çəkilir. Ən piki deyilə bax, bu səhnədir. Deməli, bu qaqaş maşından çıxır, gedir evə, girir mətbəxə, bacısı telefon zəngini eşidir. Elə bir zəng gəldi. Hə, anan telefondur. Are you kidding me right now? Gedir telefonu götürür, pilləkənlərdən qalxır və nəhayət yollanır anasının otağına. Nədir qızım? Atadır. Bir dənə ana ilə kontakt qurmaq üçün ev ekskursiyasına çıxardıblar bizi. Biabır olmaqdan qorxan kişi kislata içir. Günah övladda da öyle abil. Səhvi biz elədik. Nəhayət adamlar öz günahını boyuna alır, amma yenə də ağıllanmırlar. Cəmaatın üzünə necə baxacaq? Cəmaatın içində biabır olmamaq üçün bu qızı ərə verirlər. Güya bu nişan toyunda olan cəmaat deməyəcək ki, əvvəl başqa qız idi, indi başqa qızdır. Yoxsa bəyimiz sultandır. Serialın niyyəti əslində pis deyil. Göstərir bizə necə dar düşüncəli adamlar var. Yəni, nə vaxta qədər biz başqalarını düşünəcəyik? Bu mənasız pauzaları yığışdırsaq, araya biraz dinamika qatsaq, məncə daha yaxşı olardı. Bu verilişə baxıb bir nəticə çıxardın. Bəsdirin cəmaatı fikirləşdiniz. Biraz da özünüzü fikirləşin. Siz cəmaatı fikirləşirsiniz, amma cəmaat sizi fikirləşmir. Sağ olun, növbəti videoda görüşərik.